Fransa Prezidenti Emmanuel Macron'un siyaseti Ermənistan'ı Qərb ve Rusya arasında nifaq almasına çevirir. Axaras haber verir ki, bu barədə erməni ekspert Benjamin Matehosyan deyib. Ermənistanın sarı mətbuatının tirajladığı tezis beynəlxalq münasibətlərə qədər gedib çıxıb. Xatırladaq ki, 2016-cı ildən sonra hazırki dövlət başçısı Rusiyanın Bakının Avrasiya İqtisadi Birliyinə daxil olması üçün Azərbaycanı müharibəyə sövq etdiyini bildirmişdi. Bu yaxınlarda Paşinyanın Ailə qəzetində belə bir məlumat yayıldı ki, güya Ermənistanı Rusiya və Belarusun ittifaq dövlətinə daxil etmək istəyirlər və Əliyevin əli ilə Moskva regionda qeyri-stabillik yaradır. İndi bunu Macron təkrar edir deyə erməni ekspert əlavə edib. O bildirib ki, Fransa prezidenti erməni hakimiyyətindən eşitdiyini səsləndirir. Anti-Rusiyaçılıq görünür, bugün Avropada Rusiya qazından sonra yəqin ki, ən vacib əmtədir. Bəzi siyasetçiler isə bunu Avropaya satmağa çalışırlar. Macron Ermənistanın düşməni deyil, amma Fransa və Avropa Birliyi Rusiyanın düşmənidir. Və əgər Ukraynada olduğu kimi, Ermənistanın əli ilə Moskviya zərər vurmaq olarsa, o zaman bu həyata keçiriləcək deyə Matehosyan bildirib. O əlavə edib ki, Macronun siyasəti Ermənistanı Amerika Birləşmiş Ştatları, Avropa Birliyi və Rusiya arasında nifaq almasına çevirir və bunun üçün Suriya və Ukraynada baş verənlərə baxmaq kifayətdir. Sizin Azərbaycan və Türkiyə kimi iki qonşunuz olduqda Rusiya ilə düşmənçilik və qərbdən aydın təhlükəsizlik zəmanətinin olmaması Ermənistanın dövlətçiliyini məhv etməyin ən qısa yoludur. Matehosyanın fikrincə, Fransa prezidentinin gördüyü işlər Ermənistan üçün çox təhlükəlidir. Eyni zamanda Macronun sözləri həm daxili, həm də xarici auditoriyaya ünvanlanıb. Sitat. Macronun sözlərinin hökumət yönlü media tərəfindən necə təkrarlandığına baxsanız, onun Nikol Paşinyanın anti-Rusiya siyasətini dəstəklədiyini başa düşəcəksiniz. Sitatın sonu.